Qubadakı Heydər Əliyev mərkəzində təşkil olunan görüşdə Quba rayon icra hakimiyyəti aparatının, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin, rayon prokurorluğunun nümayəndələri, Heydər Əliyev mərkəzinin əməkdaşları, Ağsaqqallar və Veteranlar Şurasının sədrləri, Dövlət Məşğulluq Mərkəzinin əməkdaşı və mətbuat nümayəndələri iştirak ediblər. Tədbiri giriş sözü ilə ilk olaraq səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Quba rayon filialının sədri Mayor Seymur Qurbanov açaraq ordudan təxris olunan gənclərdəki ruh yüksəliyindən və vətənə olan sevgilərindən bəhs edərək vurğuladı ki, bugün bütünlükdə Azərbaycan ordusunda ruh yüksəliyi var və ordumuzun döyüş qabiliyyəti günü-gündən güclənir. O, həmçinin Azərbaycan ordusunun son illərdə cəbhə bölgəsində göstərdiyi rəşadətdən söhbət açaraq vurğuladı ki, bugün bizim güclü ordumuz var. Daha sonra Quba rayon icra hakimiyyəti başçısının müavini Səidə Abbasova çıxış edərək hərbi xidmətini şərəflə başa vuraraq geri dönən gəncləri təbrik edərək qeyd edib ki, bugün respublikada ordu quruculuğu sayəsində gedən işlər gənclərdə hərbi xidmətə marağı artırıb. Bugün respublikanın hər yerində olduğu kimi Qubalı gənclər də öz vətən qarşısında olan borclarını layiqincə yerinə yetirirlər. Sonrakı çıxışlarda da ordudan təxris olunan gənclər salamlanıb, onlara ağsaqqal öyüdləri verilib, qeyd olunub ki, silahlı qüvvələrin maddi-texniki təchizatı ölkənin iqtisadi inkişaf dinamikası ilə paralel şəkildə yüksələn xətt üzrə inkişaf edir. Tədbirdə çıxış edən gənclər Azərbaycan ordusunda keçirilən yüksək hərbi hazırlıqdan danışaraq bildiriblər ki, əskəri xidmət zamanı onların mənəvi hazırlığı və döyüş ruhu yüksək olub. Məmmədov baba Əzzağoğlu. Təbii ki. 2017-ci ilin iyul çağırıcısıyam və bir illik hərbi xidmətə yollandım və hərbi xidmət dövrüm Goranboy və Yevlax rayonlarında keçdi və hərbi xidmətdə olduğum müddətdə də zabit və əsgər, eləcə də gizir əsgər münasibətləri olduqca yüksək səviyyədədir və əsgərlərə olan qayğı dövlət başçımız Cənab Ali Başkomandan İlham Əliyevin və eləcə də Müdafiə Nazirliyi General Polkovnik Zakir Həsənovun başçılığı altında əsgərlərə göstərilən qayğı diqqət yüksək səviyyədədir. Eləcə də əsgərlərin geyimi, qidalanması olduqca yüksək səviyyədədir və gedən çağırıcılara da məsləhətim odur ki, hərbi xidməti olduğu müddətdə şərəfli və peşəkarcasına yelənsinlər və ixtisaslarını dərindən öyrənsinlər.